Təəssüf edirəm ki, Azərbaycan dilindən savayı başqa bir dil bilmirəm. Mən Azərbaycan dilindən savayı yaxşı bildiyim bir dil olsaydı, Azərbaycan dilində heç nə yazmazdım. Özümü tamamilə bu ölkədə, bu insanların arasında yad hesab edirəm. Heç kimdən heç bir umacağım yoxdur. Çox belə bir pesimist əhval-ruhiyyədəyəm, kədərli bir əhval-ruhiyyədəyəm. Belə bir fikir var ki, ədəbiyyat dünyanı yenidən dərk etməkdir. Yəni, olduğu kimi çəkmək sənətli deyirlər. Sizcə nədir ədəbiyyat? Ümumiyyətlə, ədəbiyyat nəyə xidmət eləməlidir, nə üçün lazımdır? Ümumiyyətlə, nəsə yaratmaq üçün məncə alt şüura inmək lazımdır və yarancı insanlar məncə alt şüurdan rahat təmas yarada bilən insanlar olurlar, amma bir Azərbaycanlı təfəkkürü, Azərbaycanlı şüurunda elə bir şeylər var ki, ora inib də məncə heç nə orada yararlanma olmaz. Yəni, bizim alt şüurumuzda nə var ki, qayıtsaq əvvəllərə, yəni heç də yoxdur. Bu mənim subyektiv fikrimdir. Siz nələrdən istifadə edirsiniz, ümumiyyətlə, yaratmaq üçün? Necə olur ki, yəni, yaradıcı ola bilirsiniz bu müddətdə? O alt şüuruna, yəni Azərbaycanlı alt şüuruna. Ya da ki, belə fikir ortaya çıxır ki, siz Azərbaycanlı kimi düşünürsünüz? Mən, yəni yazmaq ritualları məsələn. Yox, ümumiyyətlə, yəni bu çox çətindir. Mənim üçün çox çətindir. Yəni, Azərbaycanlı ki olaraq nəsə ortaya qoymaq çox çətindir. Yəni, tipik Azərbaycanlı olaraq o təfəkkürdən. Əlbəttə ki o biz ənənəsi olmayan bir ölkədə yaşayırıq. Məsəl üçün, mən şəxsən fikirləşirəm ki, təsadüfən ortaya çıxmış bir insana, yəni çox asanlıqla olmaya da bilərdi. Adi bir ailədə doğulmuşam, heç kim tərbiyə almağımın, savadlanmağımın, bir fərd kimi yetişməyimdə elə bir rol oynamayıbdır. Ailə Azərbaycanlı ailəsi necə düşünürlər ki, yeməklə təmin edirsə, geyimlə təmin edirsə, bəs edir, bir də oxusa yaxşı olar, bir də ki, müəyyən məsələlər var ki, onları eləməsə, yəni, söz gəlməsin də belə ailə. Qalan düşünürəm, yəni, tam təsadüfən bir şey olubdur. 90-cı ildə sadəcə gəldim öz istəyimlə, arzumla. Hərbi məktəbə daxil oldum. Orada tamam başqa bir mühitlə tanış oldum. Hadisələrin mərkəzinə düşdüm, o günləri gördüm. Təsadüfən yəni oldu? Hə, yəni, ola bilərdi ki, məsəl üçün, mən öz qardaşımdan düşünürəm ki, heç o dərəcədə istedadlı deyirəm. O, amma o yoxdur, onlar. Heç bir sözünü ifadə edə bilmədi, heç bir şey savadlana bilmədi. Və bizim ölkədə belə insanlar çoxdur, özünü ifadə etmədən, dünyanı dərk etmədən, gün görmədən, başa düşmədən sadəcə doğulurlar, yaşayırlar və ölürlər. Və çox da rahat yaşayırlar. Yox, indi biz yəni, çox rahat yaşayırlar, yaşamırlar, mən onları ittiham eləmək istəmirəm. Mən əksinə onların yerinə doğrudan da əzab çəkirəm. Birdən fikirləşirəm ki, məsələn, mən oxuya bilməyən insanların da əvəzindən oxumalıyam. Yaza bilməyən insanların da əvəzindən yazmalıyam. Mən bu hiss məndə var. Yəni, düşünürəm ki, onların da əvəzindən mən bəzən yazmalıyam. Yaradısın təfəkkürüdür, amma zaten o sən onların yerini oxumağına onlara bir heç bir fərqi yoxdur. Bilmirəm, indi belə fikirləşirəm. Bu tək məndə belə olmayıbdır, bir çox adamlarda belə olubdur. Yəni, insanların özünü ifadə edə bilməməsini mən ağırdır. Çünki mən istedadlı insanlarla rastlaşmışam. O bir dəfə bax, oldu belə bir vəziyyət ki, bir qız demişdi ki, niyə Novruz bayramı gəlir, həyətdə tonqal qalayacaqlar, onun işıq düşəcək pəncərəmizə. Yəni, bu söz mənə çox təsir eləmişdi.
bax, o insanın axı özünü ifadə etmədi. Hə, o çox yaxşı bir rejissor ola bilərdi, yazıçı ola bilərdi. Ümumiyyətlə bir həyata yaradıcı baxan, amma onlar özlərini ifadə edə bilmirlər. Və sonrakı şey proseslər baş verir, bir çox başqa hadisələr olur. Və düşünürəm ki, indi tutaq ki, mənim özümün mövcudluğum məntiqə uyğun deyil. Məntiqlə olmamalıyam. Amma sırtıqlığıma salmışam və varım. Yəni, bunun adı sırtıqlıqdır. Bir balaca abrı həyası olan adam artıq bu haqq hesabların içində, belə bir cəmaatın içində ya dəli olmalıydı, ya da ki, gedib bunlara qarışmalıydı. Yox, da hələ bir bu qədər cəmaatla dalaşırsan, söz salsan, nəsə də başa salmaq istəyirsənsə, burada yəni, başqa amillər var. Bu sizin mübarizəniz? Mübarizə deyəndə, yəni, tam səmimi deyirəm, günlərdə ilə qismətlə biz 4-5 saat gəzə-gəzə bu haqda xeyli söhbətlər eləmişik. Burada müxtəlif amillər düşür, axırda gəlir, ümumi bir xəttə çevrilir də. Onsuz da mən burada özüm haqqında axıra qədər danışa bilməyəcəm, çünki bu mümkünsüzdür. Bəzən olur, o da məkandan asılı olur, məclisdən asılı olur, ovqatdan asılı olur. Mübarizə deyəndə burada müxtəlif səbəblər gəlir, üst-üstə düşür. Səbəblərdən biri odur ki, məsəl üçün, konkret görürəm ki, burada geriyə çəkilmək olmaz və haradasa elə bir ki, oyuna girməyə məcbur oluram. Bəlkə də mənə qarşı bu qədər o söyüşlər, təqqirlər, məsəl üçün, özümün kim olduğumu, mənə heç kim olduğumu sübut etmə cəhdləri olmasaydı, mən bu qədər güclü olmazdım. Yəni, bu dava xoşum gəlmir məğlub olmaqdan, yəni. Kimsə mənə sübut eləmək istəyəndə ki, sən heç kimsən, mən öz üzərimdə daha çalışıram. Daha çox oxuyuram, çalışıram ki, daha yaxşı mətnlər qoyum ortalığa. Bu bir səbəbdir. İkinci səbəb odur ki, artıq mən 40 yaşa yaxınlaşmışam. Mən başqa özümü ifadə etmə formam yoxdur. Səsim yoxdur ki, gedim müğənni oxuyum, müğənniliyə edeyim. İndən belə deyək, mən idmanla məşğul olub. Güləkçi, karatist, yəni boksçu olası da deyiləm. Alveri də bacarmıram. Yəni, yeganə özümü ifadə etmə formasıdır. Sadəcə çalışıram ki, bu hazırladığım məhsul daha keyfiyyətli olsun, daha yaxşı olsun. Təbii ki, qani etmir məni, amma digər bir tərəfdən də baxanda, axı biz hansı ənənələrin üzərində dayanmışıq, mən hansı ölkədə doğulmuşam, kimlər, nə hasilə? Çox zəifdir, əlbəttə ki, ənənə çox önəmli məsələdir. Yəni, biz hamımız bu ənənənin olmamasından əzab çəkirik, əziyyət çəkirik. O şeylər ki, mən bilməliydim 15 yaşında, onları başlayıb 25 yaşında öyrənmişəm. O şeylər ki, mən oxumalıydım 20 yaşında, onları mən 35, indi oxuyuram, 40 yaşında oxuyuram. Yaxşı təhsil verməyiblər, oxucu problemi var, motivasiya yoxdur. Bunların hamısı təsir edir. Yəni, insan nə qədər güclü olmalıdır ki, bütün bunların hamısına baxmayaraq davam eləsin öz yolunda. Amma fikirləşirəm ki, bu elə bir şeydir ki, artıq insanın geriyə dönüşü olmur. Ona görə bəzi insanlar belə güclü olurlar. Çünki bir çox məsələlər var ki, onu insan öz şəxsi təcrübəsi ilə sonra başa düşür. Onlar təxminən eyni hissləri yaşayır və bəzi proseslərə artıq ad qoymağa başlayır. Yəni, burada məşhurluq, maştab, miqyas o qədər də önəmli deyil, əsas prosesdir. Yəni, sən özün o prosesləri yaşayandan sonra artıq bəzi şeylərlə agah olmağa başlayırsan. Fikirləşirəm ki, bir çox o möhkəm insanlar, uğurlu insanlar, o həyatı ilə bizi təəccübləndirən insanlar, biz bunun
böyük əksəriyyət bunun zahiri tərəflərindən tanışdılar. O dərinliklərlə çox az biz tanışıq. Bu dərinliyi də ancaq insan öz təcrübəsi ilə hiss edə bilər. Mən artıq indi-indi başlayıb bəzi şeyləri belə başa düşməyə çalışıram. Başlamışam, indi-indi bəzi şeyləri başa düşürəm. Bu da möhkəm olmaq elə bir məqam gəlir çatır ki, insanın möhkəm olmaqdan savayı başqa bir çıxış yolu qalmır. Amma bu möhkəm olmaq da necə böyük bir çətinlik hesabına başa gəlir. Orada insanın özündə hansı daxili ağrılar olur, izdiraplar olur. Bunu mənə elə gəlir ki, ancaq yaradıcılıqla həqiqətən də məşğul olan adamlar olur. Və bu baxımdan tutaq ki, mən gəlirəm deyəndə ki, filan yazıcı mənim üçün çox böyük yazıcıdır. Mən onu bilirəm, bu adam kimdir, nəçidir. Və başqaları da soruşanda ki, bunun böyüklüyü nədədir? Bəzi hallarda mən onun hansı dərəcədə böyüklüyü olduğunu çatdıra bilmirəm. Daha çox onun ki, gəlib özü ora çatmalıdır ki, nəyə görə Platon... Nəyə görə Platonu tutaq ki, mənim üçün böyük yazıcıdır. Mən durub onun hər hansı əsərinin bir sujetini danışsam və yaxud hər hansı bir cümləsini desəm, bu o böyüklüyü sübut etmək üçün çox kiçik elə bir ki, faktor olacaqdır. Belə getdikcə insan başlayır öz-özü ilə danışmağa, amma bu bizim bu hoqqabaz sənətkarlarımızın öz-özü ilə danışmağı deyil də, bu həqiqətən öz-özü ilə danışmaqdır. Getdikcə əhatə dairən azalır və başlayırsan ancaq bir çox suallara içində belə səssiz cavab verməyə. Belə bir proseslər gedir və bu proseslərin özü də haradasa hansısa bir yazının yazılmasına səbəb olur. Və mən ümumiyyətlə bir çox yazdığım yazılar heç ovqatıma və üslubuma uyğun deyil. Sadəcə o yazıları yazmağa məcbur olam. Görürəm ki, başqası yazmır. Məcbur olam özüm yazmağa. Amma öz yazdıqlarım da olur. Amma öz yazdıqlarımı tutan, hiss edən adamlar çox az olur. Yəni, mənim mətnlərimdə elə bir intellektuallıq yoxdur. Onu boynuma alıram. Mən ədəbiyyatı yalnız ədəbiyyatın özündən öyrənmişəm. İzimlərdən o dərəcədə də başım çıxmır. Nələrsə danışa bilərəm, amma ciddi olmayacaq. Başqa elmlərdən də o qədər məlumatım yoxdur və ancaq ədəbiyyat oxumuşum. Yəni, ədəbiyyat haqqında danışa bilirəm, sırf əsərdən danışa bilirəm, amma o artıq onun elmi tərəfinə gedəndə axsıyıram və çalışıram ki, bilmədiyim şeylər haqqında danışmayayım. Sizə ilə gəlmək ki, ümumiyyətlə, bizdəki bu cəmiyyətdəki problemlər region olaraq şərqdə olmalıdır. Yəqin ki, bunun da rolu var. Amma şəxsən özüm deyim ki, artıq bir 5 il, 10 il əvvəl mən bu fikri heç qəbul eləmirdim. Ona qarşı da daima mübarizə aparmışam. Mübarizə aparmışam deyəndə nə mübarizə aparacaq? Yəni, ilk dəfə yazda fikirlərimi bildirmişəm də və mübarizə bu olanlar. Mən indi sözün həqiqi mənasında, yəni, bir qram da, yəni istəyirsiniz inanın, istəyirsiniz inanmayın, kimsə səmiyyətimə inana bilər, kimsə bunu nəsə qəbul edə bilər. Yəni, tək bu deyilə burada danışdıqlarım, bu an ürəyimdən gələn hamısı səmimi sözlərdir. Artıq məni kim oxuyur, kim oxumur, bir qramda marağımda deyiləm. Özüm üçün yazıram. Bəni küskün bir vəziyyətlərim deyəndə, yəni yaşadığım ölkəni tanıyıram, yaşadığım əhatəsində yaşadığım insanları tanıyıram. Qohumlarımı tanıyıram, yol yoldaşlarımı tanıyıram, kimlərlə metroda gedirəm, kimlərlə avtobusda gedirəm, onları tanıyıram. Özümün də zəif cəhətlərimi də bilirəm və ona görə də ancaq demək olar ki, bu dəqiqə özüm üçün yazıram. Yəni, kiminsə
nifrəti, kiminsə sevgisi ona elə bir xüsusi təsir eləmir mənə, qıcıqlandırmır. Hansı səviyyədə olduğumu, hansı səviyyədə yazı yazdığımı, kimin tərifdə nə qədər səmimi olduğu, kimin məsələn tənqiddə nə qədər qərəzli olduğu çox dəqiq aydındır mənə. Ona görə də oturub durduğum insanları özüm seçirəm. Bəzən bu haqqımda məsəl üçün yanlış fikirlər yaradı. Biri deyir, özünlə razıdır, biri deyir, yekəxanadır, filandır, bəs məkandır. Düşünmürəm. Mən ünsiyyətçil insanam, ünsiyyəti sevirəm, danışmağı sevirəm, məclisləri sevirəm. Sadəcə bəzi insanlar var ki, onlarla kontakta girmək istəmirəm də. Yəni, vaxtilə kontaktım olubdur, vaxtilə ünsiyyətim olubdur. Və indi negativ olsun, nə bilim, pozitiv olsun, istəmirəm sadəcə. Yəni, faydalı olmaq istəyirəm, nə isə oxumuşamsa, nə isə öyrənmişəmsə, bunu təmannasız olaraq paylaşmaq istəyirəm. İstəyirəm ki, vaxtında buraxdığım səhvləri məndən gənclər buraxmasınlar. Eşidər özü bilər, eşitməz də özü bilər. Yəni, belə bir şey, belə bir vəziyyət. Yəni, Azərbaycanda yaşayırıq da, yəni, durub bir dəfə deməli, bir dənə televiziya verilişinə çıxmışam. Qugaq, televiziya verilişi deyəndə, yəni, radioda çıxmışdım, Qugaq müzakirə olundu. Aparcı mənə qadir deyir ki, deyir, mən Qugaq oxudum, amma filan yer xoşuma gəlmədi, Tolstoyun Hərf və Sülh əsərində. Deyim, bir dəqiqə dayan, sən artıq mənə özün də xəbərin olmadan yəni, tərif deyirsən, yəni, sən kimdən kim müqayisə edirsən. Bizdə oxucu, mənim şəxsən oxuculara cavab vermirəm, bir mənalı olaraq. Heç bir şərhə cavab vermirəm, bu mənim prinsipimdir. Çünki Azərbaycan oxucusu, bizdə mərifətli oxucular çox azdır. Onlar öyrənmək üçün sual vermirlər, onlar sənin heç kim olduğunu sübut etmək üçün sual verirlər, dolamaq üçün sual verirlər, səni günüş vəziyyətə salmaq üçün sual verirlər. Öyrənmək istəyən adamlara mən bacardığım qədər köməkli edirəm və bunu ona görə burada o qədər rahatlıqla danışıram ki, bildiyimi, bilmədiyim şeyi necə öyrədə bilər? Çünki mənim özümün bu dəqiqə öyrənməyə dəhşətli dərəcədə ehtiyacım var. Yaxından tanıyan adamlar da bilirlər ki, o barədə yəni, heç bir problemim yoxdur. Çünki özümə əminliyim var. Mən istəyirəm ki, güclü bir mühit olsun, yaxşı bir rəqabətli mühit olsun. Bir yox, iki yox, üç yox, 20 dənə yaxşı yazı yaza bilən, 20 dənə yaxşı hekayə yaza bilən, 20 dənə yaxşı publisist olan mühitdə olmaq istəyirəm ki, onlar da məni formada saxlasınlar. Yəni, zəiflərin arasında güclü olmaq istəmirəm, güclülərin arasında güclü olmaq istəyirəm. Çünki bu hər şeydən əvvəl mənim özümə lazımdır. Yoxsa zəif insanların arasında Azərbaycan məsəl üçün publisistikasında sayılırsan, seçirsən, bu qani eləmir. Mən istəyirəm ki, burada bir 20 dənə çox güclü insanlar olsun ki, bunların arasında belə yaxşı, belə bir sağlam rəqabət, döyüş olsun ki, burada məsuliyyət hiss eləyəsən. O baxımdan, məsəl üçün, bizim oxucular biraz problemli insanlardırlar. Ona görə kontakta girmirəm. İkincisi, bizim oxucular iki hissiyə bölünür, yəni bizi oxuyan adamlar. Bir, çox ənənəçidirlər. Çox ənənəçidirlər. Təbii ki, mənim yazdıqlarım onları qane edə bilməz, məsəl üçün. Ana ürəyi onları qane edə bilməz, 18.6 onları qane edə bilməz. Yəni, başqa prinsiplərlə böyüyüblər, başqa cür ədəbiyyat tərbiyəsi alıblar və elə bir ədəbiyyat tərbiyəsi alıblar ki, bir balaca fərqli şeylə qarşılaşan kimi küsür, tulluyur, bunu fərqlənmək, ucuz yolla nə bilim, tanınmaq, gündəmdə qalmaq, kimi qəbul edir. Bu, böyük çoxluqdur. Oxucu azdır, ha, mən bunların arasındakı şey deyirəm, fərqli deyirəm. Bu, böyük çoxluqdur. İkinci dəstə isə dünya ədəbiyyatını oxuyurlar. Az-çox ədəbiyyatdan xəbərləri var, yəni yerli məhsullar onları qani eləmir. Amma təzə çıxan belə bir yazıçıları da haradasa izləmək istəyir, ondan da məlumatlı olmaq istəyir. Onlar da bir cür problemdir. Onlar da ənənəni
bilmirlər, şəraitlə xəbərləri yoxdur. Səndən o dünya ədəbiyyatında oxuduğu səviyyəni gözləmək istəyir. Sən durub başa sala bilməsən ki, mən axı o yükü daşımaq iqtidarında deyiləm. Mən bacardığım qədər qabağa gedə bilərəm, bacardığım qədər irəliyə apara bilərəm. Bacardığım qədər, məsəl üçün, o qarşıma qoyduğu məqsədə doğru gedə bilərəm. Amma sənin istədiyin məhsul mən heç vaxtı səndən tələb eləyə bilmərəm. Ona qalsa, hamımız gəlib onu bir-birimizdən tələb eləsək, onda mən də durub deyə bilərəm ki, siz niyə Mercedes buraxmırsınız? Mənə demirsən, Nobel mükafatı niyə almırsan? Mən də deyə bilərəm ki, sən niyə Mercedes buraxmırsan? Sən niyə BMW buraxmırsan? Sən niyə, məsəl üçün, deyib başqa planetlərdə həyat axtarmırsan? O, hamımızın bir-birimizə o baxımdan itham etmək şeyimiz ola bilər də, məsələn, haqqımı o gəlib çata bilər. Mənə durub, əgər o oxuduğu nəsər səviyyəsində tutar ki, bugünlərə bir sən dünya səviyyədə bir yalçını oxuyursansa, məndən də eyni məhsulu gözləyirsənsə, mən də gələrəm sənin məşğul olduğun sahə üzrə, bir dünya brendin qovaram ortalığa, qaydaram deyirəm ki, bəs sən niyə bunun məsəl üçün bu səviyyədə deyilsin? Amma mən onu nəzərə alıram, bilirəm ki, biz hansı ölkədə yaşayırıq, hansı xalqa mənsubuq, standartlardan nə qədər uzaqıq, inkişafdan nə qədər uzaqıq, hələ gediləsi yol çoxdur, üstəlik bunun başqa bir nədir səbəbləri də var. Amma onlar nəzərə almırlar. Ona görə də, məsəl üçün, çalışıram ki, o insanlarla belə çox kontakta girməyim. Çünki başa salmaq onsuz da çətin olacaq. Ən məqbul variant ondan ibarət ki, gedib yazı yazırsan, həm 5-10 manat qanararı alırsan, həm də bir 2000, 3000, 4000, 5000-in baxır yazıdan adam oxuyur. Bunların içindən 5-6 nəfərə haradasa təsir eləsə, bu daha böyük uzuşdur. Nəinki oturub bir fərdə bütün enerjini sərf etmək. Özümə qəbahət hiss edirəm. Mənim səviyyəmə uyğun deyil o yazıları yazmaq. Mən başqa yazıları yazmalıyam. Məcburiyyətdən yazırım. Məcburiyyətdən yazırım. Çünki görəm yazan yoxdur. Sosial... Mən lazımdır, mən duram, mən yekə 40 yaşım var, mən durum belə gigi şeylər yazım da, yəni, belə daha. Özümə sıxışdırmıram. Və bir tərəfdən ehtiyac var, bir tərəfdən də buna görə tənqidə məruz qalsan ki, bu nədir yazmışsan, zədiləmişsən. Amma indi qardaş, sən gəlib bir səviyyə çatmışsan, müəyyən indi Allah şükür, səndə bir mərhələ keçmişsən, sən bununla məşğul olmasın. Keçdiyin, aydınlandın, get məşğul ol da. Sən olursan dahi, gəl mənə hələ üstəlik söhürsə, deyirsən ki, sen bu məsələsən, mən tupoy vaxtlarımda oxuyurdum, nə vaxtlarımda oxuyurdum, artıq mənim üçün keçilmiş bir mərhələdir. Özün də yazmırsan, yaxşı, onda nətər olsun. Sən sıxışdırmırsan, o mən məcbur oluram, yazırım. O gün də bir məclisdə olanda dedilər ki, sən yazdıqların yanğından irəli gəlir filanca, dedim, bir siz nə var? Yəni, 5 il əvvəl olubdur, 10 il əvvəl olubdur. Amma bu dəqiqə mən artıq heç kimin vəziyyətinə, filanına yanıb eləmirəm. Özüm üçün yazıram yəni. Özümün şəxsi davamdır. Öz şəxsi davamdır. Nə qədər gedəcək, axırı necə qutaracaq bu prosesdən asılıdır. Fikirləşirəm ki, günü-gündən çox ağır olacaq. Çünki özümün şəxsi problemlərim də var, başqa problemlər də var, heç o haqlarda danışmaq istəmirəm. Onu çalışıram ki, heç bürüzə də verməyim. Yazıya çevirmək istəyirəm. Yəni, bir formada o içimdəki o hissləri, o fikirləri, o düşüncələri yazı istəyirəm, istimdə heç nə qalmasın. Yəni, məndə nə varsa, hamısı çölə çıxsın. Mən bu səhvi buraxmışam da, elə deyil. Mən özümdən sonra gələnə deyirəm ki, bunu eləmə də bunu da, yəni də. Heç kim sənə demir ki, iç.
içmə. İç. Yaxşıdır, məclisdir. Amma da 5 gün, 6 gün dalbadal şairəm, yatsıyam, mən nə bilim, nəyəm. Lokqalıq bunu qarına tökməyə dəyməzsə. Məsələn, mən bunun qarşısında acizəm, boynumu alıram. Bu mənim həyatımda ən böyük səhvlərdən biridir. Tərkidə bilmirəm də boynumu alıram. Neçə dəfə cəhd edəmişəm. Amma bunun yaradıcılıqla, filanla heç bir əlaqəsi yoxdur ki, fıs-fıs-fıs-fıs çəkəsin. Bunu daha çox çəkəm, daha çox yaşam olur. Məsələn, gedirsən, cavan uşaqdır, görürsən ki, part-apart çəkir də, yəni də, qızdır. Günəşi küləş başa düşübdür. Deyirəm, çəkmə də, yəni də. Həyatı məhv eləyəcək də bu səndir. Adamın iş qabiliyyətini aşağı salır, tənbəlləşdirir. Zərərdir də. Xüsusən də ki, bizim ölkədə çəkməyə silərik də yox, bax. Burasını da götürək də. Qadir deyir ki, sən özün azadlıq haqqında danışırsan, azadlıq verədik. O, gəlsən, o ki, sözü deyə bilmirsən, onda neynirsən? Deyirsən, sən özün bizə azadlığı təlqin etsən, gəlsən, mənə burada dədə qorxudluq edirsən. Artıq adam başa düşmür ki, sən bunu özün onun xeyri üçün deyirsən. Və onda durursan, artıq çəkilsən öz qınakı, neynir eləsin də, mənim nəyə lazım bu söz olabilir. Deydiyim, başa düşmədi. Bəyəm, azadlığın siqaretlə nə dəxil olur? O dəfələrlə yazılarında mən onu qeyd eləmişəm ki, bizim insanlar sırtıqlıqla səmimiyyətin, səxavətlə israfçılığın, xəsisliklə qənaətin, azadlıqla əxlaqsızlığın sərhədi müəyyən eləyə bilmirlər. Səhv etmirəmsə, Milorad Pavicin sözü idi. Deyir ki, böyük əsərlər ağlın ürəyə, ürəyin ağla səyahəti zamanı rast gəlir. Gələr. Yəni, ürək varsa, ağıl yoxdursa, olursan aşıq. Ağıl olursa, ürək olmursa, olur, alınır, tam quru, akademik bir mətin. Yəni, o da olmalıdır, bu da olmalıdır. Tutsa ki, 22 yaşında bir uşağın kitabı çıxıbdır, şeirlər kitabı. Biz bundan nə deməliyik? Deməliyik ki, istedadlısan. Sonraki görək bunu ne edəcək? Yəni, öz üzərində işləyəcəkmi, nədir, çalışacaqmı, özün inkişaf etdirəcəkmi? Yoxsa durub 50 yaşında, 40 yaşında, 60 yaşında insanın kitabı çıxır, durub ona demək ki, istedadlı şair, sən bu artıq, bu şəxsən mənim məsələsini durub, təhqir olmalıdır. Həmin adam onu, amma bizdə hələ də onu tərif kimi qəbul edir. İstedadlısan, yəni, mən o qədər istedadlı insanlar tanıram ki, Azərbaycanda. Meyxananın özü də istedaddan xəbər verir də, insan dayanmadan deyir də. Amma bu çox şey demək deyil ki. Bizdə xeyli insan, bax o istedada aldandılar, öz zərərində işləmədilər, 2-3 dənə uğurlu şiir yazdılar, 2-3 dənə uğurlu yazılar yazdılar, 2-3 dənə uğurlu söz qoşdular bir-birinin arxasınca və bu, bunu qəni elədi, davam etdirmədi proses. Halbuki davam etdirsəydi, daha mükəmməlləşərdi, daha bir geniş diapazonda düşünərdi, daha belə öz fikirlərini gözəl ifadə edə bilərdi, müxtəlif bunun yollarını və vasitəsini tapa bilərdi. Bu da ümumi olaraq da bizim ədəbi mühitin çox böyük problemidir. Mən biraz bundan əvvəl də dedim ki, təəssüflər olsun ki, bizim o saat rəhbərlərdə ədəbiyyatla yaşayan, oxuyan adamların da böyük əksəriyyəti bu cür fikirləşirlər. O klişələrlə fikirləşirlər. Qəliblərlə fikirləşirlər. Artıq belə bir vəziyyət yaranır ki, sən durub artıq tövb bir ordu ilə dava eləmək məşğuliyyətində qalırsan. Onda da başlayırsan kateqorik fikirlər səsləndirmə, yəni qəti fikirlər səsləndirmə. Mən də ki, bacardığım qədər təbii öz reallığı, özümün vəziyyətimi, nəyə qadir olduğum olan məsməkan hərdən birdən ifadə edirəm. Amma ümumilikdə olaraq, yəni ki, indən belə çalışıram ki, o cür davalara o qədər də çox getməyim. Yəni, oturum sadəcə öz mətnimi yazım, öz yazılarımı yazım. Bu mənada mən deyirəm ki, həm Trotskin çox sevdiyim bir sözü var, o çox işlətmişəm o sözü deyir. Reallığı dərk etmək qələbənin yarısı deməkdir. Yəni, reallığı dərk etmək çox önəmli məsələ. Və yenə də deyirəm ki, burada heç bir obraz yaratmıram, çünki obraz yaratmağa qalsa, o daha belə təsirli formasını yarada bilərəm. Yəni, O şeylər ki, mənim boynuma şər atırlar, ki, məsələn, bunu elədi, bunu elədi, qaldılar, onun mən bunların düşünə bilə bilməyəcəkləri dərəcədə yüksək səviyyəsində yaradaram. Məsələn, demirdilər, seksdən yazdım, bir dənə hekayə yazdım, 80 min oxundu.
Mən problemim yoxdur. Nəyi də bilməsəm, publisikanı bilirəm. Yəni, onun, bilirəm, yazı nə olan şeydir. Onu artıq gəlib, at-çot mənimsəmişəm. Düşünürəm ki, sözlə rəftar eləməyi at-çot öyrənmişəm. Təbii ki, öyrənləsiz şeylər çoxdur, yol uzundur, insan ömrü sonuna qədər çalışmalıdır, oxumalıdır və biz şərqlilərində, bir azərbaycanlıların da problemi ondan ibarətdir ki, biz çox tez həyatdan çəkilirik, özümüzü çox tez bir fərd olaraq hiss edirik, düşünürük ki, artıq görəcək işimiz yoxdur, edəcək işimiz yoxdur. Çalışıram ki, möhkəm olum, çalışıram ki, davam gətirim, çalışıram ki, hələ də özüm-özümə, heç olmasa özüm-özümə bəzi, necə deyim, nəyə qadir olduğumu göstərim. İnanın ki, bir qram da artıq mənim kitabım haqqında, yazım haqqında, filan haqqında hansısa fikrin bildirilməsi maraqsızdır. 3-4 adam var, onlarla da otururam, şəxsən söhbət edirəm. Yəni, kim orada söhür, batırır və yaxud təqqil edir və yaxud dahi adlandırır, filan edir, bir qram da yəni vecimə deyir. Çünki bunları başa düşürəm.